Assalomu alaykum, hurmatli hamkasblar, kanal a'zolari. Bugun sizlar bilan Hik Connect dasturi yordamida internetga chiqarish haqida ba'zi bir ma'lumotlarni berib o'taman. Mana ketdik. Xo'p. IP adresli kameramiz 2 marta ustiga bo'lsa olamiz. Sağ ol. Uyda ben. Birinci oranda nas saat sinkronizasyon kolumuz vakti hazır ki vakti 20:50 IP adresleri doğru ve platforma dostluk adam Yox olmaz, bizdə Hik Connect 6 sifrəli Öz bir adı yəni Nə premiyər də yazıb qoyun 6 sifrə yox ki Bukvə Xərf Yazıb qoyun yəni bələdə Səhrəliyinə Abnavit qoramız. Qurtulganizdə uje biz seti tarmoqdamız. Yəni internetə çıxarsak bolar. Hop, endi bunun serinkasi, yəni kompüter yordamıdır. Dabavit serinkasını bilib olish. Mana Y hərfindən başlanıb oxuruğa çatdı.